Salam əzizlər. Bugün mən bayramdan sonra martın 24-də bayramın ilk bazar günündə keçilən balıq bazarını çəkməyə qərara gəldim. Hal-hazırda gedirəm ora. Bu İqtisadiyyat Nazirliyi binasının yanından startımı götürdüm. Belə yolları da çəkirəm, gedən yolları. Özüm də piyada getməyi xoşlayıram. Bu da sağlamlıqdır. Buradan ora 4 kilometr olar. Getdik. Havalar getdikçe isinir. Güzel hava var bugün. Çok güzel tulumbalardı, güzellikler. Kim güzellikte ellerine sağlık. Çok güzel güzellikti. Bir bölge renklerdi. Əziz tamaşaçılar, buradan yolum sağa dönüb şəxsi evlərin arası ilə gedəcəm. Burada şəxsi evlərdir, çox. Düz buradan sağa dönürəm, gedirəm Keçilə balıq bazarının üstünə çıxacağım. Yol gedib Keçilə bazarının arxasına çıxır. Azərbaycan Türkiyə bayraqları, vətənpərvər xalqımıza eşq olsun. Şəhidlərimizə Allah rəhmət eləsin. Barışa da olsun. Şəhid bulardı. Kimsə əlinə sağlıq. Allah rəhmət eləsin.
az qalıbdır burdan. Əziz tamaşaçılar, piyada gəzmək çox gözəl şeydir. Gün ərzində 5-6 kilometr hər bir adam gəzməlidir. Piyada gəzməyə çalışın. İndiki xəstəliklərin çoxu oturaq ayaqdan başlayır. Qan dövranı işləmir. Ona görə də qan dövranı işləməyəndə bu da xəstəliklərə gətirib çıxarır. Məsələn, görürsünüz ki, heyvanlarda xəstəliklərin çoxu olmur. Ona görə ki, onlar həmişə hərəkətdədir. Amma insanlar indiki dövrün insanları rahatlıq əldə edib. Görürsə, 50 metr yeri də maşınla gedirlər. Gəlib keçirə bazarını çatıram. Keçirə bazarının içindəyəm. Gedim balıq olan tərəfə. Salam qardaş, bazar olsun. Balıq neçədir? Balıq bu 9 manat. Bir belə mür deyir. Bir sat, biri satar. Sizin xeyrinizdədir. Bu Türkiyə balıqlardır, 15 manata kilosu, sazanın kilosu 10 manatdır. Asetirin balığı 35 manatdır. Bu da yanındakı deyirsən dəniz parelidir, bu da 35 manatdır. Xanım, kefal neçəyədir? Kefal yoxdur. Yoxdur, kütüm də yoxdur. Neçəyədir? 22. Kefal 22 manat. Bahalaşıbdır. Hə, bu qardaşlar da balıq satırlar. Hə, MB Turizm TV-yə baxın, abunə olun qardaş. Balıqlar burada gürbəgürdür. Bu balıq neçə yədir? 20 manatdır, kütümdür, eləmi? Kütümün qiyməti nə manat qalxdı? Amma asetrinin qiyməti düşüb. Forellər də 15 manat. Forel 15 manatdır. Beluga 35 manat. Kızıl balık 32 manat. 32 manat kızıl balık. Şey, beni sazanladı. 10 manat. Sazan 10 manat. Bak bu fareller göl farelidir. Bu fareller İran'dan gelmez. Hadi. Say fareller. Çeçek pazarının tarafına. Burada da kapçonlu balık vardı. Hər çeşiddə var. Bak, krivet gəldi də. Nəsə, bugün az da. Qrilandiyanı. Neçəyədir? 20 manat kilosu. Bu da 18. Bu da 11. Hə, cətay ekrası neçəyədir? Neçəyədir? 110 manat yarım kilosu. 110 manata yarım kilosu. Cətay ekrası, yaxşı ekradır. Yaxşı ekradır, gəlib, bravo. Keçilə bazarı axşam saat 5-dən sonra topdan satışı başlayır. Onda qiymətlər biraz aşağı olur. Bu dəqiqə qiymətlər biraz bahadır. Keçilik bazarı o tərəfdə. Sağ olun qardaşlar, hələlik. Keçilə bazarında meyvə də var. Kartuşka, soğan. Her şey var.
bu pazarın içerisidir. Bir de pazarın bayrı var. Yani de bu ölçmek kanalı değil. Evet. MB Turizm TV'ye bakın, abone olun, beğenin, paylaşın. Aziz tamaşaçılar, Keçla Bazarında balık indi zayıfdı. Bayramdan sonra deyirlər, çok zayıf olur. Bayram vaxtı balık burada çok uydu. Çok getirirler. Hem de bura akşamlar getirirler bazarı, balığı. Saat 5'den sonra. Tamaşaçılar, bugün balık pazarına səyahətim başa çatdı. Təəssüf ki, bayramdan sonra balık pazarında çok zayıf olur balık. Olanı çektim. Elə də qiymətlər çok səndən ucuz deyil. Ama bəzi şeyler ucuzdur, bəzi balıklar. Mənim verişimə baxın, abunə olun, bəyənin, paylaşın. Sağ olun. Sağ olun, hələlik.